Les rites de consommation des Français. Fransızların qida qəbul qaydaları. À savoir, bilməliyik. Le repas en France a des rites bien précis. Fransada yeməyin çox dəqiq vaxtı var. Par exemple, məsələn, on ne mange pas les entrées et les plats en même temps. Qəlyanaltı və xörəkləri eyni vaxtda yemirlər. On sert chaque plat séparément. Hər yeməyi ayrıca servis edirlər. D'abord, öncə les entrées, qəlyanaltıları, ensuite, sonra on enlève de la table les entrées, qəlyanaltıları süfrədən qaldırırlar, et on passe au plat de résistance və ana yeməyə keçirlər. Le plat principal, əsas yemək, yəni le plat de résistance, ana yemək, bu le plat principal, əsas yeməkdir. Bu viande ou poisson, ət yaxud balıq ola bilər. Puis la salade, sonra salat, le fromage, pendir, le dessert, dessert. Sauf dans les repas de cérémonie, on propose une seule entrée et un seul plat de résistance. Mərasim yeməklərindən başqa tək bir qəlyanaltı və bir ana yemək təklif olunur. En famille, ailədə, le repas du soir est aussi important que le repas du midi. Axşam yeməyi günorta yeməyi qədər vacibdir. Puisque c'est le seul moment où tout le monde est réuni. Belə ki, bu hamının bir yerdə olduğu yeganə vaxtdır. On discute et on reste assez longtemps à table. Söhbət edirlər və uzun müddət masada qalırlar. Certains Français mangent beaucoup le soir. Bəzi fransızlar axşam çox yemək yeyirlər. Autre élément important pour les enfants, le goûter. Uşaqlar üçün digər vacib məqam qəlyanaltıdır. En entrant de l'école vers 17h, məktəbdən qayıdarkən, saat 5-ə yaxın məktəbdən qayıdarkən, les enfants prennent un goûter qui se compose généralement de tartines de beurre ou de confiture, du pain et quelques carrés de chocolat. Uşaqlar saat 5-ə yaxın məktəbdən qayıdarkən bir neçə kvadrat şokolad və çörək, yağ yaxması, yaxud mürəbbədən ibarət olan qəlyanaltı edirlər. Certains achètent chez le boulanger sur le chemin de la maison des viennoiseries, un croissant, un pain au chocolat, accompagné de jus de fruits ou de lait ou d'une boisson chaude, café ou chocolat au lait. Bəziləri evə gedərkən yolda çörəkçidən, çörək dükanından şirniyyat alırlar. Bunlar nə ola bilər? Un croissant, un pain au chocolat, şokoladlı çörək, accompagné de jus de fruits ou de lait, yanında süd yaxud meyvə şirəsi, yaxud une boisson chaude, isti içki, bu da kofe yaxud şokolat au lait, südlü kofe ola bilər. Les Français mangent 3 fois par jour. Fransızlar gündə 3 dəfə yemək yeyirlər. Mais les écoliers prennent en plus un goûter. Ancaq məktəblilər üstəlik qəlyanaltı da edirlər. Le petit déjeuner, səhər yeməyi. Entre 7h, 9h. 7-9 arası. Au petit déjeuner, les Français prennent du café ou du café au lait, du thé,
du jus de fruits ou une boisson chocolatée, du cacao chaud. Səhər yeməyində fransızlar qəhvə və ya südlü qəhvə, çay, meyvə suyu yaxud şokoladlı içki, isti kakao qəbul edirlər. Ils mangent du pain avec du beurre ou du miel ou de la confiture, des céréales, des biscuits, des croissants, parfois du lait, des yaourts. Onlar yağla ballı yaxud mürəbbəli çörək, dənli bitki yarmaları, peçeniya, aypara şəkilli bulka, yəni kruasan, hərdən süd, qatıq yeyirlər. Le déjeuner, günorta yeməyi. Entre 12h, 14h, saat 12-14 arası. Au déjeuner, ils mangent parfois une entrée de crudité ou de charcuterie, un plat de résistance, de la viande ou du poisson avec des légumes, riz, des pâtes, pommes de terre, souvent frites. Naharda bəzən çiğ qəyanaltı, yaxud ət və kalbasa məmulatı, ana yemək, tərəvəzli ət və ya balıq, düyü, makaron, kartof, çox vaxt da kartof qızartması yeyirlər. Ensuite, ils prennent souvent du fromage ou un yaourt. Daha sonra çox vaxt pendir və ya qatıq yeyirlər. À la fin, ils prennent un dessert, des fruits, un gâteau, par exemple une part de tarte. Sonda desert, meyvə, piroq, məsələn, bir hissə, yəni bir pay tort yeyirlər. Ils boivent du café, de l'eau, su və qəhvə içirlər. À midi, les Français mangent chez eux. Günorta vaxtı fransızlar evlərində yemək yeyirlər. Mais certains mangent au restaurant, au café, dans un bistrot ou dans un bar, à la cantine. Amma bəziləri restoranda, kafedə, barda, yeməkxanada yeyirlər. Certains ne prennent qu'un sandwich ou un fruit ou une pâtisserie. Bəziləri yalnız sendviç və meyvə yaxud şirniyyat yeyirlər. Le goûter, qəyanaltı. Entre 16h, 17h, saat 4-5 arası. Les écoliers ne mangent pas beaucoup au goûter. Uşaqlar qəyanaltıda çox yemirlər. C'est un repas léger. Bu yüngül bir yeməkdir. Les enfants prennent un verre de jus de fruits avec une ou deux tartines de beurre, parfois un pain au chocolat ou une brioche. Uşaqlar bir stəkan meyvə şirəsi, bir-iki yağlı çörək dilimi, hərdənsə şokoladlı çörək yaxud şirin bulka yeyirlər. Le dîner, şam yeməyi. Entre 19-20h, saat 7-8 arası. Au dîner, toute la famille est ensemble. Şam yeməyində bütün ailə bir yerdə olur. Ils mangent de tout. Hər şeydən yeyirlər. De la viande, ət, du poisson, balıq, une soupe de légumes, tərəvəz şorbası, des œufs, yumurta, du jambon, donuz bud əti,
puis du fromage, pendir et un dessert ve bir desert yeyirlər. Les enfants, non, les Français boivent de l'eau à tout le repas. Fransızlar bütün yeməklərdə su içirlər. Parfois du vin, hərdən şərab içirlər. Ils ne boivent jamais de thé pendant le repas. Onlar yemək zamanı heç vaxt çay içmirlər.